Sabahtan Noyabrın 8-də Azərbaycanda 5 günlük ardıcıl iş olmayacaq. Referans Azərın xəbərinə görə Nazirlər Kabinetinin müvafiq qərarına əsasən iş və istirahət günlərinin artıcılığını təmin etmək məqsədilə 2023-cü il Noyabrın 10-nda iş günü ilə 4 Noyabr istirahət gününün yerləri dəyişdirilib. Beləliklə ölkədə ardıcıl 5 gün 8, 9, 10, 11 və 12 Noyabr tarixləri qeyri-iş günü olacaq. İş günü isə Noyabrın 13 -də. Noyabrdan başlayacaq. Qeyd edək ki, Noyabrın 8-i Azərbaycanda Zəfər günüdür. Prezident İlham Əliyevin 2020-ci il 3 dekabr tarixli sərəncamı ilə Vətən müharibəsində misilsiz qələbənin əbədilləşdirilməsi məqsədi ilə hər Noyabrın 8-inin Azərbaycanda Zəfər günü kimi təntənəli şəkildə qeyd edilməsi qərarı alınıb. 9 Noyabr isə Azərbaycanda Dövlət bayrağı günü kimi qeyd olunur. 6 günlük iş həftəsi ilə fəaliyyət göstərən təhsil müəssisələrində bayramda sonra iş günləri 10 11 noyabr tarixləri müəyyən edilib